tamaşaçılara selam verirəm. Dil və inanc silsilə proqramlarının başqa bir bölümünü keçirək. Əzim xidmətçilə biz qabaqı gələsəmizdə oturumumuzda, danışığımızda günəş dil teorisi haqqında danışdıq və bir para əldə olan qaynaqları tanıtdırdıq ki, onların yardımı ilə və öz fikrimizin o qaynaqları artırması ilə dil haqqında bir nəzərlər verdik və o hələ kitabça deyək, cüzvə deyək, məqalə deyək dil mənşəri yaxud dil devriminin aşamaları sözcük törətmə açısından o cüzdə haqqında danışdıq ki, biz 15 il bundan vaxta, əlbəttə ondan daha qabaqlıq dil haqqında qismən hələ müxtəsər olsa da mütaliələrimiz olub, ancaq diqqətimiz daha artıq mütaliəmizdən artıq olubdur. Yəni, mən heç unutmaram, 3-4 yaşımıdır dili təzə öyrənmişdim və dili açırdım. Özəlliklə bizim o yaşam bölgəmiz bir cür idi ki, məhəllədə daha artıq kəlhür dili danışılırdı. Ancaq biz evdə, ailədə türkçə danışdıq atamız, anamızla, qardaş bacımızla. Elə o zamandan, yəni 1359-8-də zaten mən elə bəzi kəlimələrin kökünü araşdırırdım. 3-4 yaşımıdır, yəni o araşdırma qabiliyyətində də olmasaydım, bəzi kəlimələri tutuşdururdum. Məsələn, hələ bizim bir familimiz var idi, adı Firdevsidir, xanımıdır və mən birinci sinifdə zaten bildim ki, Firdevsi deyə bir şair kişidir. Yəni, təəccüblənirdim ki, niyə bəs o Firdevsinlə Firdevsinin nə rəbdə ola bilər? Yaxud xan və xanım kəlimələrinin bir-birinə ilgisini dəqiq yadımdadır ki, nədən biri, məsələn, mənim böyük nənəm xanım nənə deyərdik biləsinə, atamın anası, elə o Əfşarat Şəhbazilərinin bir xanımın qızı idi, Məhəmməd Həsən xan qızı idi, ona xanım deyərdik, ancaq nənəmin nənəsinə Fatma nənə deyərdik. O, niyə ona mən nənə deyirəm, buna xanım deyirəm, bu xanımla nə ilgisi vardır və xana ilə nə ilgisi vardır? Evə deyirdik xana, əlbəttə biz deyirdik, bax, ilk öncə dil açdıq ata-anadan ev kəlməsini ki, öv deyərək biz eşitdim və sonra kəlhur dilini aralıqdan, küçəbəcədən öyrəndim. Onlar evə mal deyərlər. Onu öyrəndim və geçdik birinci sinifə 5-6 yaşında. Ya ondan daha əvvəl xana kəlməsi ilə tanış oldum. Bunlar dəqiq tam yadımda da baxır. 2-3 il bunlara bax sözüdür. Baxmayaq, bizim yaşımızda çox keçmir biləsindən orta yaşlayaq. Biz bu kəlmələri araşdırdıq 3-4 yaşındaykən. İndi də o zaman ki, biz elə biraz, necə deyək, ingilis dilindən qaçardıq. İngilis dilini öyrənmədik, getdik, surani dilini öyrəndik ki, bəzən başqa adlar qoyurlar üstünə, onların yaşam tərzi adını qoyurlar bu dilin üstünə, ulus yaratmaq üçün, Azərbaycana zidd olaraq millət öyrətmək üçün. Onların dilini öyrəndim, bizim elə əqrəbalarımızdan da zarafat olaraq söyləyirdilər, elə 30 il bundan vaxtı sözdür. Mərdum gedir, ingiliscəni öyrənir, siz gəlibsiz. Yəni, mən özümə şəxsən deyirdi ki, tacik dil, özür istəyirəm, surani dilini öyrənirsiniz. Əlaqım vardı dilə, bu kəlhu dilinin yanında surani dilini mən biraz erkən öyrəndim ki, bugün uzayaraq Barzani Muxtariyyətinin
resmi dilidir. O dilin de adı Surani'den başka hiç ne değil. Onun kuzey bölümünde, bölgesinde Kurmanç dilidir ki bazen kısmen Makıda Koy'da 3%, 2% belki o da teze gelmelerdiler. Kurmanç dilidir ve Türkiye'de de artık yaşıyorlar. O ele gelirsen daha Zaza dilidir bilmiyorum. O Kurmanç diline şıkak da değil elbette tayfa adı olmak üzere. Herhalde biz ile 40'ı 3-4 yıl bundan baktığım 4-5 yaşından diliyle maraklandık. Ve bu sonlarda da takriben 12 yıl bundan bakmayın. Bu Memalik Mehdüsen'in başkenti olan Kacerken'de giderdim o zaman biraz çok giderdim. Kitap sergisine giderdim ve bazen bir Neçeri'de yüksek lisansçı sınav geçirmeye Kacarken de gittim ki Tehran değildir bilersin. Yani oradan da gittik bir 5-6 tane sözlük tahliye edildik bilmiyorum. Suudice, Farsça, İsveç'tedir. Türkçe adı o ülkenin. Suudice, Tacikçe ki Fars diline dilin adına yine yanlıştır. Biz ile dilin asli adını kullanacağız. Ve Japonca, İngilizce, tersine İngilizce, Japonca iki yönlü sözlük Kore dilinden, Çin dilinden en azı en azı biz dünyanın dört bucağına merbut olan 10 diliyle uzaktan yakından tanışaq. Elbette danışmak haddinde yok ancak bile o esası sözlüklerini üzü istedim. Tebligatımıza artarak özellikle İngilizce ki Avrupa'nın kuzeyinde yerleşir ve o eski Avrupa dillerinin birinden ayrılıktır. Japon dilidir ki uzak doğuya kaydırı Türkçemizin bir iki lehçesidir. Anadolu Türkçesi, Azerbaycan Türkçemiz. Ve Kelhur dedi ki kısmen Kirmanşah İlam Urve ve Bicar'ın bir kısmen gayri Türklerinden bu dilden kullanırlar. O dili kamilen musallat et ve o dilde de ben 20 yıl bunlara bak bir sözlük yazmışam. Elimde elimin önündedir. Ancak onu ben çapa verebilmemişim. Büyük bir defterdir. Ve sözlüğü yazmışam. El yazısı herhalde Kelhu dilinde elbette orada da çok kelimelerin kökü hakkında nezir vermişek. Kelhurca, Tacikçe, Türkçe üç dilli bir sözlüktür. Bunu da 380'de zaten ben toparlayıp yazmışam. Bazen artırmışam birisine bir para lügatler. Herhalde dil hakkında mesela bu Nasır Menzili'nin kitabını mutala eylemişim ve onun kimi kitaplar en az 20-30 dil ve etimoloji üzerine kitapları hele öter olsa çok derinden olsa mutala edip okumuşak ve birinde özümüzün bir para nezerlerimiz vardır yana araştırmalarımız üzerinde bazı neticelere dilde çatmışak. Mesela bu sonlarda rahmetlik Profesör Düzgün'ün Teoriye Zeban-ı Azeri Kesrevi kitabına bir adını demiş olsam o kitabı ben tabi 100 sayfada onu okumuşam ve orada da yazıyor mesela dillerin bazısı yahut eski diller çok mehdud harflerden
kullanılmış veya danışılmış bu bazı diller, Orta Asya diller özellikle. Mesela 12 harf, 14 harf, 16 harf. Emanullah Kareşi'de yazılı Sumilerin dili, hala yine de iştibah edemesem, 16 Samet'ten ve 8 saatten yahut 6 saatten oluşuyor. 22 harfti sanki. Yine onu gerek kaynağa müracaat edeyim. Herhalde bir istedik o dilin yaranma prosesine göre alfabetin çok çok mehdud olması hakkında danışalım. Mesela şimdi biz görelim, böyle örnek olarak ben değil ama böyle yani tamaşaçılarla birlikte istedik bir meseleni aydınlaştırdık ki görelim bu hele ortalama 30-40 sessiz ve sesli harf vardır. Dünya dillerinde bazısı iki harfin arasındadır. Mesela G ve K arasında harfler vardır. Birine onun K'ye çok yakındır ancak ne K'dir ne G'dir. Ve boğazlanan harfler vardır. H, Ayn ve muhtelif harfler vardır. 30-40 harf vardır. Şimdi gerek bu harflerin hansıları daha eski mevcut olmuş dillerde. Hansıları sonradan yaranıktır. Mesela Türkçe'de mesela J harfi yoktur. Yahut R harfiyle hiçbir kelime başlanmıyor. Sözlüklerde de görürük. Mesela Doktor Ulaşman o sözlüğünde hiç bir harf de R harfinin getirmiyor. Ve onu da izah getirip ki böyle Türkçe'de hiç harf R ile başlanmaz. Mesela Rukaya'ya Rukaya değiller, Rus'a Orus değiller, Türk dilinde Rahmet'e İrahmet değiller, bu cür. Bir adlar ve kelimeler, lügatler. Ancak mesela Anadolu Türkçesinde bir yazar vardır, Cemşid-i Salihpur. O sözlüğünde bir 5-6 sayfa belki aşağı yukarı R harfiyle başlanan kelimeleri getirir, yerleştirir. Ve onu da biz bakarak belki de 95% veya hatta %100 dilimize gelme kelimelerdir Anadolu Türkçesinde, Anadolu lehçemizde. Mes buna göre mesela Türk dilinde niye gerek R harfinin hiçbir kelime başlanmasın? Ancak ben ayrı bir şeye tokunacağım. Ben bir araştırma parzama katıp öyle onu buna vakti bahsedince böyle zihnimdedir, müracaat edemirem. Bu sözlük 800 sayfalık bir sözlüktür. Bizim dilimiz hele bu 800 sayfalık yani. Dilimiz genellikle 32 harften oluşur. Alfabeti ve Japon dilinde de bu da Japon dilinde olan bir sözlüktür. Alman çapıdır. Burada da mesela biz görecek sözlük 670 sayfalık sözlüktür. Elbette bunun için yarısı İngilizce, Japonca ve yarısı Japonca İngilizce değil, ben onu unuttum. Müracaatim yine Japonca İngilizce bölümüne bakanda tüm ben bilirdim 280 sayfadır. Unuttum, baktım kitabın ahırına. 280 sayfadır. Bu kitabın sözlüğü biraz yukarıdır. 286 sayfadır. Burada gördük ki Türk dilinde 800 sayfanı ortalama bölsek 32 harfe, her harfe hududen 25 sayfa gerek bir harf ile başlansın. Ancak biz burada gördük bazı harfler ile
20 sayfa, 15 sayfa, 10 sayfa kelime başlanır. Hele bakmayalım belki başka dillerden geçip dilimize. Biz ümumi bir araştırma yapardık. Diyor ki, umuman gerek 25 sayfa. Her harf ile, eğer bu harfler çok eskiden mevcut olmuş olsalar, harf kelime başlansın. Bazıları dilin o yaranma prosesini yanlışça düşünürler. Direkt onu diyor ki, bu sözlükte aşağı yukarı bir iki sayfa aşağı yukarı 100 sayfa G harfi ile kelime başlanır. Ve 100 sayfa, ya mesela 98 sayfa olur, 100 sayfa D harfi ile kelime başlanır. O birisilerine kalır ile 20 sayfa umuman. Bu yıl Japon dilinde de biz görürük ortalama 40 sayfa, iki harfinin kelime başlanırı 40 sayfada, S harfinin kelime başlanırı ve başkalarına egemen hesap edecek ortalama her harfe bir muayyen sayfeler ihtisas versek, başka sayfelere, başka harflere çok az sayfa düşülür. Niye bu cürdür? Biz bu neticeye çatsak ki alfabet harfleri çokları birbirinden törenibdir. Ve hele indi Arap dilinin kaydalarıyla ve ona uygun olan bölüştürmeler ile hele 28 harf Arap dilinde vardır. Onlar değiller. Bir 14 tanesine kameri huruf değiller. 14 tanesine şemsi huruf değiller. Ancak biz yakın bilirler ki bu nece diyorlar, destebeklik, bu gruplaştırma Arap diline aittir. Ancak Türk diliyle de ilgilidir. Bakmaya olan bir sürü alfabet harflerinden öz dillerine aittir, özeldir. Mesela size sabundur, dalzaldır. Mesela Z'dir, 3-4 tür Z varlarıdır. Onlar da Z değil, biz onları Z bildik. Bir tane bizim dilimizce öyle bir tane RZ varımız diyor, tamam. Araz kelimesinde yazıldığı kimi. Yahut telaffuz olduğu kimi. Ancak şimdi niye Azerbaycan kelimesinde dalzal yazılır? Bu çok öneme maliktir. Ve teessüfle bir sürü dostlarımızdan bu vasıtane eseri, yani bu dalzalla yazılan kelimeni götürüp rezeyle yazırlar. Ona bir siyasi bakışları vardır. Ve hele etkisiz ve çok nece diyek sade meseleye bakmak açısından bunlar yine o anti-Arablik ruhiyeleri vardır. Ancak bu Azerbaycan kelimesi bizim nezerimizce hele dalzalla yazılmalıdır. Ve hatta özü de öyle bir nu cehl olunmuş bir formadır. Onun da hakkında vaktinde danışacağız. Ve biz çok dedik sine çak olmayak bu kelimenin dalzalının ya da rezeyenin yazılmasına dair, çünkü bu harf yani V yahut Z eskilerde başka başka formalardaymış ve ele Japon dilinden misal getirdiğimiz iki harf, ki biri K'dir, biri de S'dir. Türkçe'de de ele mesela bu sözlüğü ey yatırak bir yılcam yazak ile 240 sayfa Japon dilinde olduğu kadar harflerinden oyak kalsın. Çünkü bu sözlükte bir kelimenin neçe formasını ad olarak, fiil olarak, eylem olarak, sıfat olarak Dikti Daşkın yazıp da sözlüğüne atırıptır.
Bu söz Japon dilinde olan bu hele pocket değiller cip sözlüğüdür. Bu da onun bir benzeri Çin dilindendir. Ege getirek azaldak göre gele G harfi Türk dilinde 40 sayfa olacak hududen ve B harfi de yine 40 sayfa olacaktır. Ele Japon dilinde K ve S harfleri olduğu kadar. Niye bunlar böyle esas şekilde biri Arap dilinin kaydaları ile hesab edersek kameri olur, biri şemsi olur. Ve aslında gerek niye bu Arap dilinde bu harfler kameri adlanır ve bir para harfler şemsi adlanırdır. Dostlar biz kesin biliriz ki bu Arap dilinde olan kameri harfler Türk diline geldikçe hele o ümumileri o harfler ki hem onların dilinde vardı hem bizim dilimizde vardı. Mesela G'dir, K'dir. Mesela H'dir. R'dir. F'dir. M'dir. Y'dir. A'dır. Bunlar ki Arap dilinde kamer adları adlanırı bizce gerek Azerbaycan Türk dilinde bunlar şemsi adlansın. Niye? Onun da nedenini hizmetinize diyecek. Ve bizim dilimizde olan ona karşıt hele Arap dilinde şemsi adlanan harfler bizim dilimizde gerek kameri adlansın. Niye? Bunun bir çok aydın ve esas illeti ve nedeni vardır. O da budur ki beşer nuğu ve daha artık istekliler tür halkı yani adam, insan ki Türk'tür. Hele başkaları gelir de sonralar bu insan ve adam kelimelerini kullandığı özlerine insanda adam adlılar yahut mesela İngiltere dilinde İngilizce'de human değiller, person değiller, papyon değiller, paplik değiller, ne değiller, ne değiller. Hele camiye, kütle, adam, insan, beşer. Bu lügatler özellikle iki insan ve adam kelimeleri tam Türkçedir. Ve belki de netice 10 bin yıl bundan kabak insan o varlığa doğaya ihanet sanarmış onu canlı bir mevcut hesap eylemesin. Yani bir gün bir mevcudu ki biz diyoruz ki yeriydi farz edelim bir dağda kurt yeriydi ya mesela bir bağda bir meşede hele vahşi olursa olsun ehli olursa olsun at yeriydi. Biz onu bir mucit gördük. Bilerek o taziye edilir, yiyilir. bir yeri kesilse kan gelir, ağlar, narahat olur, sevinir. Belki de insanın o 50 milyon buna bak, 100 milyon buna bak, ihanet vermiş varlığa ki onu gerçekten bir insan şeklinde görmesin ya, bir insana benzerler. Bilirsiniz ki kadimlerde biri o usturelerde, efsanelerde getirip de varlığı biri boğaya benzedip yani erkek inek yahut kel evet inek ile dişi ona daha artık özelleştirilipdir. Ya mesela biri tosbağaya benzedip biri kurbağaya benzerliktir varlığı. Ve biz güman edecek ki Türk nuğda Türk insan, Türk halkı da 50-100 milyon bundan bak varlığı bir kurda benzerliktir. Mesela
Yıldırım şahırı, kar yağırı, yağmur yağırı, yağış. Sel gelir, tufan olur, deprem olur, zilzile gelir. Bunlar hamısı o büyük mucudun ki Kovnül Kebir bildiği Cihan Buzur onun muayyen sıfatları nezere gelibdir. Məhz buna göre varlıqda insanoğlu yani beşer yahut Türk ki diri yaradıbdır 50 milyon 100 milyon buna bak bir para hərfləri ki çox əskidən kullanıbdır ve daha artık semavi nesnelerin adının hala kelimeler ki bir hücalıdır çoxunluğla laf laf eski dillerde 50 min 100 min buna bak onu başka tədqiqatçılar, araştırmacılar da deyirlər vaxtı ki o dil yaranıbdır elə odur ki əzirlədim burada Cenab-ı Səməd Çaylı yaxud Əyyub Zeynalifər misal getirir deyir Güneşin 50 sifatını göre ona 50 ad koyubla o cür deyir ona bir ad koyulubdur ve sonralar mesela 300 milyon bunlara bak Güneşe bir ad koyulubdur Türk vasitəsiyle, Türk diliyle, Türk camiasında o gelip 100 milyon sonra 200 milyon sonra bu Güneş adı yaxud Gün adı gelip durubdur mesela Sun ki İngiliz dilinde çağdaş İngiliz dilinde güneşe Sun deyirlər ya gün gəlib olubdu Gum Yom gəlib olubdu Yom Rus və müxtəlif formalara düşübdü o tək hücalı kəlimə ki güneş aləminə işıq aləminə verilmiş məhz ona görə əgər çağdaş ərəb dilində alfabetin 14-ünə günəş hərfləri deyilir yaxud hrufi şəmsi deyilir bunlar əsasən hrufi qəməriymişlər və o qəməri hərflər 14 hərf heç şübhəsiz şəmsiymişlər yəni biz dilimizdə əgər Bayağı bir neçəsini saydım. Q hərfidir, K hərfidir, X hərfidir, F'dir, Y'dir, A'dır, Mim'dir. Bu hərflər əgər ərəb dilində qəməridir. Xeyr. Bunlar əsasən şəmsidir və günəş adına qeydən kelimenin ilk harfidir. Mesela biz bir ege deyirik agun yaxud axun bu gelir eski Mısır dilinde olur agun olur amun ve gun olur mun yaxud mesela amun gelir olur Amine. Amine. Ad. Şəxs adıdır. Ancaq bu heç də şəxs adı deyil. Bu qadın karakterli ay nəsnəsinin Türk düşüncəsində 50 min il, 100 min il buna bax adıdır. Və Amun ki Agun formasındaymış qabaqca gedir daha ərəb dilinə geçirir Ərəb dili keç mövcud deyil, o zaman açıq Ərəb dili nəhayət 2000-3000 illi yaranıbdır. Biz 50-60-100 min illi nabaqdan danışıraq. Demək elə Misirdə olan 50 min illi nabaqı insanla onun dili ilə Türkçə olmalıdır. Və başqa yolu da yoxdur. Gəlirək bu Agun kələməsinə çatdıqda görürük ki agun gəlir olur aşın aşina bilmirəm abi sonlarda yani 2000 buna bax
2500 bunlar bak. Bu sonlarda. Yerli olur Atina. Elif'i de şey, sifat olarak kelimenin başına çıktı. O da işlem olur Tina. Tina, Tino. Şino. Zeyno. Zeynep. Gön kelime hardan araya gelip çattı. Hele A kelimenin başında sifattir. Aşina yahut agon yahut ahon yahut ahond ki mullaya dedi ruhani din adamına dedi bu kelime iki bakıştan oluşuktur. Biri A yani büyük, biri de hun yani biri han. İnsan onun yahut Türk kütlesinin başında dayanan şahs ki ilk önce güneştir ve yer yüzünde güneşin nümayendesi, temsilcisi ahunttur, molladır, şeyhtir. Çünkü şeyh kelimesi sınırı sakı kelimesinden tutulup da sak yahut sak dedin kanakları müracaat edeyin Mikhail Diakonov mal tarihinde yazıyor ve belki de ile Profesör Doktor Rahmetlik Zihd abinin de kitabında gelmiş olsun Sah kasetlerin güneş tanrıçasının adıdır. Sah yerli olur. Hatta olur saz. Bu saz gibi çalarak. Ya sahtu saz. Çünkü o büyük mimardır. Dünyanın mimarı gündür. Ya gündüştür. Gandaştır. Gandaş kelimesi kasit tayfasının ve hakimiyetinin kurucusudur. Gandaş. Onu da gelin gene kaynaklara bırakacak. Bu gandaş gelip oluptu. Gandaş gelip oluptu. Andaz, endaze, hendise, mühendis. Yani dünyanın mühendisi güneştir. Dünyanın mimarı güneştir. Ve bizim dillerimiz sonlardan gelip olurdu. Hündür, hündüz, mühendis. Biz gördük ki, elbette ben yine de bu cüzdana müracaat edeyim. Biz burada bir neçeden numudar vermişler. Bir numudar budur ki sandık beşeriyet dilinin ilk harfi N formasındaymış. N ve G ve G burunlanan bir harftir. Ve o harften P harfi çağdaş N harfi ve P, G harflerinden D harfi ile G'den, K'den R, A, H Arap dilinde bugün işledilen H, bu harfler yaranıktır. Sonra H harfi yaranır. Ve sonralar sonralar. Mesela J'dir, R'dir, Ç'dir, P'dir, F'dir, V, T, Ş, J, T, Z. Bu harfler yaranır. Hala elbette diyebiliriz. Müraciliyiz ve bakın. Tesvir ki göstereyim yine de. Bunu burada saklayayım. Görürsün ki mesela N harfi L harfinin çok ilgilidir. Ancak uçkusuz L harfi neden yaranmadır? Yahut V, P bu Arap diline ait olan bir para harfler daha artık ele P N harflerine yaranır, D harfine yaranır. Ele böyle boşuna değil. Lüftür Daşkı'nın sözlüğünde bilen 100 sayfayla başlanan kelimeler T harfinendir ve 100 sayfada B harfinendir. Görürsünüz ben bu göstergede N, G, D ve T harfi bile lap merkezde karar tuturla yerleşirler ve ancak o asli harf ki bana yarandı N harfi ki N harfi de siz nefini gösterir. Bazı bu Hindistan ile ilerde
Ve o ben o ın yahut ını ne harfidir. O da delili vardır. Başka bir formada ben bu zari getirmişsem göstergeleri harfleri. Mesela burada ele eyni harf ne harfinden ne le re törenleri. G harfinden C, Y, J törenleri. Yine de T harfinden V, P, D, T, F törenleri. H harfinden Z törenleri. R, Z. H harfinden bir şey törenleri özü teze töremedir. R harfinden V, B, M, P, F, R töreni yine. K harfinden de Ç, S töreni. Ve H harfinden de S, Ş, Ç töreni. Elbette bunlar 90 faiz ben bunlara yine inandım. Elebilir 10 faiz bu yanımı nasıl? Bu da başka bir formasıdır. Ele eyni harfin, eyni alfabet göstergesinin. Burada görürüz ki elbette nice biz bunları bilmişik ve tapmışak, kelimeleri araştırmışak. Ve dilin o esası harflerini, kelimelerini tapmışak ve tutmuşak, izlemişik ve bu neticeleri çatmışak. Dostlar, mesela bugünlerim Ege dille Sumi dilinde eğer güneşe güç deyipler ve o Cenab-ı bu kitapta getirdi Cenab-ı Berkmurad geri herhalde bu güç kelimesi G harfine başlanır. Ve bu G harfi Türkçe'ye göre G harfi şemsi bir harftir. Güneşçil, güneşe aydınlanan bir harftir. Arap onu koy hele G, K'ye yakındır da ya K hesap edebilerek bunu Arap dilinde ya G hesap edebilerek ve biraz da yumuşatsak C hesap edebilerek. Elbette bu Arap dilinde de kayıttıkta Arap dilinde mesele çok siyasileşir. Hatta Arap dilinin öz adı yahut bir para başka mevzular. Bu danışıklarımızdan bu sonuca varmak olur ki alfabet, huruf-ı elifba, dilin harfleri, sesleri, sesliler ya sessizler birbirine töremedir. Bizce beşeriyetin yahut Türk halkın ki insan onun dilini yaradıktır ve onu bugün buraya getirip çattırdı. İlk yarattığı harf çok şaşırmaya dair, tecrübelemeye dair bir harftir. Ki öyle bir na olay ya mesela a ola, a. Öyle birinde beşer mi fikri olarak bir şeyi gördü, çok tecrübelendi. Biri bu çok iyi. Bağırsa bezleri o eskilere ettim. Mesela 100 milyonlar var ettim. Bu a ya a diyenler bir nemsin biz gördük Azerbaycan kelimesinde a büyük demektir. A üstte gel zer. Yani zer-i kebir. Ya an zer. Antal. Antol. Antolia. Ya Anatolia. Çünkü bunların ikisi de an zer. Bir kelimedir. Azer. An. An. Man, man, man. Bir de bu her
alfabeti diyende, huruf alifbanı diyende, biz bilirik ki beşerin o hemişe semaya göre, onun dibine göre, bilmirəm güneşin hansı qatda olduğuna göre, bakmayarak sonralar güneşi semanın çoxunluqla 7-ci qatında biliblər, son qatında biliblər və yaxud ondan daha bir yuxarı qat qail olublar 8-ci qat bilmirəm əsrar qatı təbəqəyə naşinaq daha yaxud 9 qat biliblər daha artıq Orta Asiya Türk xalqının içində çoxunluqla 7-ci qatda yerləşir Güneş nesnesi bu yani semanın yaxud aşimin əslində desək aşimin yani böyük şiminin semanın asmanın müxtəlif qatlarına qeydsək işarə eləsək və yer üzdə də yer altı qatları qal oluplar bir para mədəniyyətlərdə düşüncələrdə və yer üzündə də müxtəlif nəsnələr vardır. Dörd bucaqlı gəf geniş aləm görəlim bu dili ilə ilgili bu səmanın qatları nə qədər təsiri ola bilər. Bizcə insanın bu kəlami dəsgahında boğazdan, göksdən ki nəfəs çıxır, boğazdan gəlir, çatır, damağa və dişlərin arxasına, dişlərin özünə və dodaqlara çatır, üstdən də bir para hərflər burundanan yaxud xişumi o nə deyilir belələrinə görək bəşərin o dili yaradanda özünü bu səma ilə necə deyirlər məç eləyib tutuşdurubdur mütabiqət verib yaxud elə bu cür necə deyirlər elə Cəbəcə sözlə olsa, elə deyimi dili yaradırdır. O cür deyil. Bizim nəzərimizcə elə o cür ki, qandaş kələməsi kassilərin hakimiyyətinin qorucusu, əlbəttə bu mümkün də üstürəvi bir şəxs olsa sən insanı sima olmasın ki, mən ona inanıram. Çünki bir sürü o əski hakimiyyətlərin ilk qorucusu insanla o deyil. Oranın simgəsi və tutumidir. Və o inqilabi dönəmə deyiblər, məsələ ad qoyublar və onu rəhbər hesab ediblər. Məsələn, bu sonlarda biz hesab edək 1300 hələ 45-46-dan başlayaraq inqilabi İslam üzvəridir. 1300 hələ 40-dan, 45-dən, 46-dan o panzıya xurlar qiyamız adını nəzərdə alsaq 1357-yə qədər bir cəmi şəxsə biz inana bilərik ki adını qoyaq inqilab bu inqilabın bunyan qızarı və sonraki şəxs olacaqdır məsələ Ayətullah Ruhullah Musavir Xumeyni və üçüncü şəxs onun geri qutrandır Məhz buna görə biz buna inandıq ki, əskilərdə belə düşünmüşlər və bu işi görülmüşlər və çoxlu hükumətlərin o banisi, laf əski hükumətlərin banisi bir insanı şəxs deyil. Bəlkə bir tutum yaxud ustürəvi şəxsdir ki, o tutumə təməssüb ilə bunlar hakimiyyəti yaradırlar və əmələ gətirirlər. Məhz buna görə biz düşünürük ki, qandaş da elə həmən gündəşdir, günəşdir ki, gəlib durubdur, həndəs. Elə o cür ki, günəş adından alınır bu mühəndiskilik, dildə dostlar, mühəndislik olubdur. Və biz hələ mühəndisliyi zəbanda eləyə bilək, biraz çox dərinə gedək və təxəssüsü baxaq məsələyə, mühəndisliyi zəban İlimlə ona da inana bilirlər və onu da mətrəh eləyə bilirlər. Məhz buna görə, şun adım, ərəb dili kamda mühəndisi olubdur da. Bablar vardır, tümcənin yaxud cümlənin quruluşu vardır və o bablarda məsələ fail, məf'ul, təf'il,
istifal bilinən bu fi gəlir qabağına kəlimənin fi yox, ki gəlir, mi gəlir, est gəlir, bunlar nəmədir, hardan gəlibdir, kim gətirib buranı? Onların kökünə də biz düşünmüşək. Yaxud məsələn, türk dilində niyə əslən bir dənə adın, sifətin yaxud eylənin, feylin qanşarına bir şəkilçi çıxmır. Bu deyil, mühəndisi qoruqdur. Və dönəmi də bəllidir bizim nəzərimizdə və illəti də bəllidir. Niyə bu dil ucudur, o dil ucudur. Məhz bunlara görə biz gəlib görürük ki, elə dil insanla o vasitəsilə 300 min olsun, 500 min olsun, 50 min olsun mühəndislik olubdur və bu mühəndislik necə həyata keçibdir və əməli olubdur. Bizim nəzərimizcə insanla o elə o cür ki, səmanın qatlarını hələ zəhnində təyin eləyibdir, tərsim eləyibdir, hələ tanıyıbdır, düz ya yanlış, doğru ya yanlış, gəlibdir dilin yaranmasında da bu laf üst qismətdə bağlı olan hərfdən qullanıbdır və onu dilin əsas hərfi və bir hücarı kələməsi, yəni o samitin arxasıca gələn bir sait hərfi artırıbdır və bir kələmə yaradıbdır. Və bizim nəzərimizcə o mıdır, ya indir, ya nədir? Ki sonralar bu kələmə bütün varlığa işarə edir, daha artıq özəlliklə günəş nəsinəsinə və elə tacik cəzək cəhanın nur mənisindədir. Mu və un elə həmən o ki günəş dil teorisində zəbanı xoşid haqqında deyilir, o da qismən düz ola bilər. Vəli bu hərf mu sonralar gəlibdir yumu yeni ki laf sonralar gəlibdir tacik dilində, ingilis dilində yəni qorubdur, no, yəni təzə və təzə şey nə mənədir? Günəşdir. Həmişə təzədir və günə də təzədir. Təzələnir. Budur ki, insanın o bu birinci hərfi ki yaradıdır və biz o göstərgələrimizi gətirmişək nə hərfidir? Ki sonralar hələ günündə həm Əmanullah qərəşi yazır həm bu ANT televizyonunda yanılmasam bu Xorda dayındaydı elə 1401-ci il 3-4 ay bundan bax bir ələbilərə görə bir ustad danışırdı Türkiyəli idi orada da nə hərfinə dair bir para nəzərlər verdi ki dedi bu dil simgəsidir, din simgəsidir və onun 3 bucağı vardır bilinən o başında Allah və Muhammed dayanır bu N hərfinin yuxarı tərəflərində aşağısında da sanki əlidir, əgər yanılmasan əli düz yadımda qalmış olsa hər halda N hərfinə görə bir nəzərlər verdi o ustadımız mən onun adını da öyrənə bilmədim üçün ara sıra baxırdım bənaməsinə o adına aşağıda gətirdik zaman görürdüyü mən bir ayrı işə məşğul olurdum adını görmədim, tanımadım bu ustadımızın çox da dəyərli mətləblər danışdı və biz ondan öyrəndik. Hər halda bu nihəfə əgər dil simgəsi hesab olunur o, təbii ki, o əsasdır və biz də 15 il bundan qabaq o cüzvəmizdə nihəfini əski nihə olaraq nihəfini gətirmişək ki, o hərfdən müxtəlif hərflər törənibdir. Q, G, K, N və sonra sonlanar, laf sonlanar dildir. Dişlərdir. Bu damağın önüdür, arxasıdır. Dil ilə ilgidə eləyibdir. Yeni-yeni hərflər
türetsin. O cür değil. Elə həmən Teori Zəbani Azəri'də mərhum düzgün yazılır. 3-4 yaxud 3 baxış vardır dillərin yaxud kəlimələrin yaranmasına, dilin yaranmasına. Hələ təqlididir, enikasidir, bilmirəm, kar mehverdir, nədir. Nə qədədə o dəstəbənketlər, bilmirəm, dilə dair nəzərlər düz olsa qismən, alfabetlərə görə, hrufu əlifba açısından hərflə ilə bu cür asanlıqla yaranmıyorlar. 10 min illər boyu əsən insanla o M hərfini işlədə bilməzmiş. Hələ mekaniki olaraq, sistemi olaraq dilin içində. Bəlkə də özü üçün bu cür bir səs çıxartsın. Ələn də biz o əski dilləri görürək, məsələn, əski dil ki, xeyir, bir canlı dillər ki, əskidən bir sürü kələmələr, səslər, avalar gətirib özlərinin dünyaya çatırıb. Məsələn, görürsən, çoxunluqla heyvandarlıq açısından, yaxud hətta bir sürü zəbanı sut varımızdır. Bu, Aralıq dənizinin adaylarında düyündə işlədilir, yaxud Avropanın ən güney bölgəsində. Bunlar sud ya şüştək biz deyirək fiqna fika bu iki kəlimə kəlhu dilindənidir. O səslər vasitəsilə də bir növ dil yaranıbdır. Bəli, nə qədər genişləyə bilibdir. Demək bu dili yaradanlar əsası olaraq, sistemi olaraq bu hərfləri dildə qullana bilmirmişlər və bir canlı dil olaraq qullana bilməzmişlər. Məsələn, biz görürük, günlərim Tacik dili ki, ümumən onu dəri dili adlılar Afqanistanda və Körfəz Azərbaycanda, yəni məmalik məhrusədə, Körfəz Azərbaycanda və elə Qafqaz Azərbaycanda da onu çox-çox təəssüflə fars dili adlılar və laf ilk öncədən bu ad siyasi və türkə zid bir addır. Bu Tacik dilində də görürək kəlimələr laf elə qondarma necə deyərlər doğadan İraq təsənnui, süni və iki kələməyə bir anlamı təhmil eləmək ya təzdiq eləmək vasitəsilə yeni lügətlər yaranır və dil genişlənir. Kamilən təsənnui bir, kamilən çizgi film kimi bir şey. Ancaq türk dili görürək ki, nə qədər doğadan yaranıbdır və nə qədər özünə dayanaraq, doğaya dayanaraq, xalqına dayanaraq məntiqi, bilgisəl, elmi, sistematik, mekanik forması ilə mekaniki bir şəkildə dil qabağa gelibdir və törənib və yaranıbdır. Və indi də biz bəzən məcbur olsaq da Tacik dilindən dilimizə gəlmiş kəlimələri qullansaq, öz dilimizdə düzəldən kəlimələri elə bu cür necə deyərlər özümüzdən çıxartmaq və qələt bir şəkildə yarada bilmirək və yaratmıraq çox xoşbəxtliklə. Məsələ, bilmirəm, biz deyirək öyrənci öyrənməkdən bir dənə şuğla dair, peşəyə dair, məsləkə dair bir dənə şəkilci pəsvənd varımızdır. Biz bunu kəlimənin sonuna qoşuraq
ve o kez ki büyüklerim amuzişi sisteminde, eğitim sisteminde gelip diyor ki, elbette 5 dakika alıp 1 saat olur, ben çalışacağım, 1 saatten artık danışmayacağım. Gelip diyor ki, bu öğrenme meselesini biz gelip bir tane şul şekilsiyle düzeldirek ve direkt mesela öğrenci. Buna direkt mesela sınıf öğrencisi, lise öğrencisi, üniversite öğrencisi, bilim yurdu öğrencisi ve. Ancak Tacik dilinde getirildi özünden. Bir tane danış ki kamilen tam Türkçe bir kelimedir. Amuz kamilen bir Türkçe kelimedir o da. Onun da vaktinde hakkında danışarak hele Türkçe olmasaydı Tacikçe olsun. Geldi iki tane kelimenin koyduğunun yanına bir danış amuz. Ve ona bir anlam tezrik edildi, tahmil edildi. Ancak danış amuz akı ne cevabı ve bu yanılma. Diyor ki danış amuzende. Danış amuz gel. Gelip böyle bir tuzih verir ki böyle bu kelime bu mendedir. Ancak öz özüne. Hele bir dostumuz da bir zaman başka bir yerde danışar. Se ein Finlandiya'da da sanki diğeri geç kar. Çok güzel. Öz özüne bir şuğul düzeldir. Geç kar. Kendine kelimen getirir onun yanına. Ve ona bir anlam verir. Ve bu düz değil. Danış amuz geldi olur o. İlk sınıfın yahut ilkokulun mekte-i iktidai dilinde tercih edildiğinde rahnumayı ve devristana yahut üniversitana diploma kadar olan öğrencileri danış amuz ve getirildi yukarısına diplomdan sonra danışgah öğrencisine de değil danışçı. Akı bu bir karardadı bir zattır. Ki mesela kar yer, kar men. Şimdi bu eleyebilir evvel ünlen mesela karmende diye karger ve kargere diye yönetmene diye karger ve işçiye, fehleye, emekçi de diye karmend. Sonra bu özünden çıkartıp da mesela men tesvendi. Çok kilası yukarıdır, seviyesi yukarıdır. Danışmen, karmend, endişmend. Nereden geldi bu mendi? Nece taptı bu mendi? Niye onları onlara özelleştirdi? Niye bu işleri demedi? Hiç delil yoktu. Kamilen özünden çıkartma, kamilen karardadi, kamilen süni yahut tesennui bir dil yaradır ve hamısından ne de diyelim üzücü ve esef var budur ki bir 30-40 milyon Türkiye'de eyni kalat bulat dili yükümlü. Hele herhalde bu dil hakkında da danıştık, alfabeti araştırdık. Ancak bu sessiz harflerin güneşçil yahut aycıl, kameri ve şemsi alfabetine dair ben çok geniş numuneler getireceğim. Öyle hemen gış kelimesiydi ki Sumiler dilinde elbette değil de Sumiler daha hiç. Biz Sumeri dilinin mevcudiyetine de etikadın ucunu yoktu ki bu Sumeri dili ola başka bir dil olmayan bu öyle guti dilidir. Ki fakat bir nok bize de farklı olabilir ve yazıya geçiktir. Aya bizim gutilerden yahut Sumerilerle çağdaş 7-8 milyonlar baktan çoklu diller varımızdı ki mesela o Sumeri dili ola bu birisi Sumeri dili olmayan. Bes bu dil mektup olup da Sumeriler vasıtasıyla bu öyle eski guti dilidir çokunlukla ve onlar getirdiler fakat hele ben bir neçe tane silsile makale verdim Telegram'da Sumran hemsahigan-ı semimiyya bilmirem mutecavizini ve erazi Azerbaycan kimi bir makaleler yazırdım ve orada delillerim vardı ki Sumriler hiç o selahiyete malik değiller ki gerek biz eli olarak mürettem yani Türk ecdadı hesap edeyek ve onun da hakkında çoklu danışmalarımız olacaktır. Buraya kadar var olun, sağ olun. Gelen oturumda da inşallah ele eyni modunun ardını tutacak. Sağlıkla kalın.